Son 30 il ərzində düşmən müdafiə xəttini çox gücləndirmişdi. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Xocalı soyqırımının 29-cu il dönümü ilə bağlı keçirilən mətbuat konferansı zamanı bildirib. Xüsusilə Füzuli istiqamətində bir neçə xətt müdafiə istehkamları var idi. Həmçinin atış mövqələri də yaradılmışdı. Hətta onların öz istehkamlarına daxil olduqda həmin yerlər də hədəfə alınmışdı ki, biz həmin səngərlərə daxil olduqda onlar atəş açsınlar. Onlarda bir növ əminlik yaranmışdı. Bizim hərbçilərin ora daxil olması sözün əsl mənasında qəhrəmanlıqdır. Əfsuslar olsun ki, hərbçilərimiz arasında da az itki olmadı. Amma biz o müdafiə xəttini yarmalı idik. Biz bilirdik ki, hərbçilərimiz hansı tərəfdən daxil ola bilərlər. Ermənilər hətta indi də bir-birindən soruşurlar ki, Şuşa şəhərinə necə daxil olmuşuq. Biz elə bir istiqamətdən daxil olduq ki, onlar heç bunu gözləmirdi. Təbii ki, bu qəhrəmanlığın, şücayətin Azərbaycan xüsusi təyinatlarının mübarizliyinin nümunəsidir. Dövlət başçısı onu da bildirib ki, dövlət şirkətləri Azərbaycanın üzərində böyük yükdür. Hətta dövlət neft şirkəti də qazlaşdırma üçün dövlətdən dotasiya alır. İlham Əliyev bildirib ki, bəzi dövlət şirkətlərinin iş sahələri özəl kapital hesabına inkişaf etməlidir. Birinci növbədə enerji sahəsi. Ölkə rəhbəri xarici jurnalistlərin Şuşaya getmək istəyini müsbət qiymətləndirib. Şuşaya gedişə gəldikdə tapşırıq verəcəyim ki, jurnalistlər ora getsinlər. Qeyd edim ki, yol yaxşı deyil. Mən özüm də gedəndə bəxtim gətirdi ki, hava yağışlı deyildi. Əks halda mən özüm də yolda qalacaqdım. Mən Hikmət Hacıyevə tapşırıq verirəm ki, jurnalistlər yaxın vaxtda Şuşaya aparılsın.